Şamaxı rayon ərazisində fəaliyyət göstərən metroloji Doppler radiolokatorundan birbaşa alınmış radar təsvirlərinə əsasən 23 avqust saat 17:15 radələrində Respublikanın şərq ərazilərində əsasən yağmursuz, lakin bəzi mərkəzi aran ərazilərində zəif buludlu hava şəraiti qeydə alınır. Külək təsvirlərinə əsasən şərq ərazilərində mülayim şərq-cənub-şərq küləkləri qeydə alınır. Proqnostik radar təsvirlərinə əsasən yaxın 2 saat ərzində qeyd olunan ərazilərin hava şəraitində əhəmiyyətli dəyişiklik gözlənilmir.